Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah ve Allah'a. Demeli, aşanamız radıyallahu anh ve peygamber sallallahu aleyhi ve sellem derinde ki, ey Allah'ın Resulü, eğer Allah beni Qadir gecəsinə, bu gecələrdən birinə müvəffəq etsə, mən Allaha necə dua edeyim, Allahdan nə istəyim? Peygamber sallallahu aleyhi ve sellem bu duanı öyrədir. Allahümme inneke afuvvun tuhibbul afu fa'fu anni. Allah'ım hakikaten sen bağışlayansan, bağışlamağı sevensen ve ben de bağışlam. Tabii ki bu hadiste büyük hikmetler var. Bu hadisin mənası o değil ki, son 10 gecede veya Qadir ehtimal olunan gecelerde insan bu duadan başkasını edə bilmez. Edə bilər. Lakin bu etməlidir. Lakin bu hədisdə fayda nədir? Fayda odur ki, insanın edəcəyi dualar içərisində ən birincisi və ən önəmlisi istiğfardır. Allahdan günahların bağışlanmasını diləmək. Yəni bu zarafat şey deyil. Aşı anamız doğrudan da Allah Resulü Aleyhisselatü Vesselam'dan əzəmətli bir şey soruşur. Yəni deyir ki, məsələn, sənə deyilir ki, bu gecə Qədir gecəsidir. Yəni sən bilsən ki, edəcəyin dua Allah qatında qəbul olunan dualardandır. Belə bir vəziyyətdə mən Allahdan nə istəyim? Onda Allah Resulü Aleyhisselatü Vesselam bu duanı öyrədir. Yəni burada nəyə təşviq var? Yəni Allahdan istəyəcəyin şeylərin birincisi günahların bağışlanması olmalı. Və həmçinin bu duanın özündə də yəni ayrıca bir məktəb var. Ümumiyyətlə, Peyğəmbər sallallahu aleyhi ve sellem'in duaları hamısı belə. Ona görə sünnədə gələn duaları öyrənməkdə böyük fayda var. Sünnədə gələn duaları insan oxuyanda, sünnədə gələn duaları insan öyrənəndə Allaha necə dua etmək lazımdır, duada Allahla necə ədəbli olmaq lazımdır, bunu da öyrənmiş olur. Bu önəmlidir. Duaların ədəblərindən. Ona görə bir hədisdə gəlir ki, Peygamber sallallahu aleyhi ve sellem sahabəyə belə dua etməsi öyrədir. Allahümme a'inni alə zikrikə və şükrükə və husn-i ibadətik. Allahım, səni yad edə bilməyim üçün, sənə gözəl bir şəkildə ibadət edə bilməyim üçün mənə yardım et. Deməli, insan ibadətdə də, Allaha duada da Allahın müvəffəqiyyətini ummalıdır. Gözəl duaya, gözəl zikrə, gözəl ibadətə müvəffəq edən də Allahdır. Ona görə sünnədə gələn duaları öyrənəndə insan həm də duada, ibadətdə Allahla necə ədəbli olmalıdır, bunu da öyrənmiş olur. Məsələn, adi bir misal. Səhər zikirlərində gəlir. Allahümme inni əsəlifə ilmən nafiən və rızqan tayyibən və amələn mutəqəbbəl. Məsələn, bu duanı misal olaraq götürək. Fikir ver, Peygamber sallallahu aleyhi ve sellem duasında Allah'tan mütləq olaraq elm istəmək. Duanın mənası nədir? Allahım, səndən faydalı elm diləyirəm, halal ruzu diləyirəm, haç ruzu. Bir də qəbul olan əməl, amələn mutəqəbbələ. Fikir ver, Allah Resulü aleyhissalatü vesselam demədi ki, Allahım, səndən elm istəyirəm. Yəni, mütləq olaraq Allah'tan elm istəmək. Qeyd qoydu. Nə dedi? Allahümme inni əsəlifə ilmən nəfiə. Allahım, səndən faydalı elm istəyirəm. Burada da nəyə təşviq var? Yəni, insan, qul Allahdan istəyəndə necə gəldi, nə gəldi istəməli deyil. İstəyində ədəbli olmalı. Dua edərkən duanın fıqhını başa düşməlidir. Allah Resulü aleyhissalatü vesselam fikirlər qeyd qoydu. Deyir ki, Allahım, səndən faydalı elm istəyirəm. Faydalı elm nədir? O elm ki, öz səmərini, öz bəhərini əməldə göstərir. Təsəvvür et ki, bir insan elm sahibidir. Sahib olduğu elmi özünə fayda verməyir. Başqasına nə verəcək? Bu faydalı elm deyil. Ona görə sələflər deyərdilər ki, ilmul mümin fi aməli və ilmul münafiq fi lisani. Münafiqin elmi dilindədir. Möminin elmi isə əməlində. İlmun nafi' budur, faydalı elm. Bu elm ki, öz bəhərini, öz səmərini əməldə göstərir.
Ona göre fikir ver Peygamber sallallahu aleyhi ve sellem demedi ki Allah'ım senden elim istiyorum. Çoklu elim. Dedi faydalı elim. Pak ruhu. Kabul olan əməl. Çoklu əməl demedi. Çünkü əməlin çoxluğu yok. Əməlin Allah katında kabul olması önemlidir. Fikir ver duada olan ədəbə. Ona göre Allah azze ve celle buyurur ki Hüve allazi xalaqal mauta vel hayata liyabluvakum eyyukum ahsanu amel. Bu Allah ki hayatı ve ölümü yaradıb, ayırt etsin, görsün ki sizlerden kim daha güzel əməl sahibi olacaq. Demedi ekferu amel, daha çok əməl sahibi. Dedi ahsanu amel, daha güzel əməl sahibi. Ona göre Allah katında əməlin çoxluğundan daha önce əməlin gözelliği önemlidir. Əməl də nə zaman Allah qatında gözəl olur? Hüdal ibn İyad rahmetullah deyir ki, bu əməl ki Allah üçün ixlasla edilib və sünnəyə müvafiqdir. Gözəl əməl budur. Və Allahın qullarından istədiyi də budur. Adi duada fikir verir, nə qədər faydalar var. Peyğəmbər sallallahu aleyhi ve sellem bu duası ilə Allahümme inni əsəlikə ilmən nafiə və rızqan dayyibə və əmələn mutəqəbbələ həm də sənə Allahdan neyi necə istəməyi öyrədir. Duanın ədəbini öyrədir. Həmçinin də bu duada Allah Resulü Aleyhisselatü Vesselam'ın Ayşe anamızı öyrətdiyi duada fikir verin duaya. Ayşe anamız Allah'dan bağışlanma diləyəcək. Həmən bağışlanma diləmir. Yəni Peygamber sallallahu aleyhi ve sellem demir ki ey Ayşe Allah'dan məğfirət dilə. İstiğfar elə, belə demir. Necə etməsini öyrədir. Nə deyir? Birinci dua edirsən ki, Allahümme inneke afuvvun. Allahım, həqiqətən də sən bağışlayansan. Bu elə bil ki, o duadan, istiğfardan, məğfirətdən qabaq bir nədir? Müqəddimədir, girişdir. Bu hətta insana nisbətdə belədir. Görsən, övlad atasından nəsə istəyəndə həmən istəyir, yoxsa birinci qılığına girir. Şək yoxdur ki, Allah bu misaldan ucadır. Yəni, demək istədiyim budur ki, hətta insana nisbətdə belədir. Kimsə kimdənsə nəsə istəyəndə həmən istəmir. Birinci neyliyir? Tərifliyir. Deyirsən, cömərtsən. Ona başlayır təriflər yaddırmağa. Hə? Ondan sonra istədiyini istəyir. Bu insana nisbətdə belədirsə, gör qulu ilə, məxluq ilə, xaliq arasında necə. Bu duada da belə gəlir. Birinci müqəddimələr gəlir, girişlər. Deyirsən ki, Allahümme innəkə afuvvun. Allahım, sən bağışlayansan. Deməli, burada ney nədir? Əl-afuv Allahın gözəl adlarındandır. Yüce Allah buyurur ki, وَلِلَّهِ الْأَسْمَاءُ الْحُسْنَى فَدْعُوهُ بِهَا Ən gözəl adlar Allaha məxsusdur və Allaha bu adlarla dua edin. Deməli, sən burada Allahümme innəkə afuvvun. Allahım, həqiqətən də sən bağışlayansan, Allah Azza və Cəllənin adı ilə Allah təvəssüllədir. Elə fikir ver. Bu duanın ədəblərindən birisidir və ən əsaslarından insan Allahdan ruzi istəyir Razzaq adı ilə, övlad istəyir Vahhab adı ilə. Allahın gözəl adları ilə Allah təvəssül etməsi. Bu Allahın əmridir. Vəlillahil əsmaul husna fəd'uhu biha. Allaha bu gözəl adlarla dua edin. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allahın وَإِنَّ لِلَّهِ تِسْعَةً وَتِسْعِينَ اِسْمًا Allah'ın 99, 100'den bir eksi adı var. فَمَنْ اَحْسَاهَ دَخَلَ الْجَنَّةِ Kim bu adları saysa, daxil olar cennete. فَمَنْ اَحْسَاهَ Kim bu adları saysa, həmçinin buna ne daxildir? Kim bu adlarla Allah'a dua etsin. O demək deyil Allah'ın adları 99 sayıyla məhluddur. Yox. İbn-i Həcər rahimallah bu hədisi şərh edəndə Buxarının şərhində, Fatulbarda gözəl bir misal verir. Deyir, bu nəyə bənziyir? Elə bil ki, insan deyir ki, mənim cibimdə sədəqə üçün ayırdığım 10 dinar var. Bu, o demək deyil ki, o adamın 10 dinardan başqa pulu yoxdur. Yəni, Allah Azza və Cəllənin qulları üçün, qulları bu adlarla Allaha dua etsinlər deyə onlar üçün ayırdığı 99 adı var. Aydındır. Və bu adlar Qur'an və sünnədə elə belə zikr olunmur. Burada faydalar var. Faydalardan birincisi, qul bu adlarla Allahı tanıyır. Və ikincisi, bu adlarla Allaha dua edir. Və bu hədisdə də həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Allahümme innəkə afuvvun. Allahım, sən bağışlayansan.
Allah'ın adıyla Allah'a tevessül deyirsən. Sonra ne deyirsən? Ve tuhibbul affa. Ve bağışlamağı da sevənsən. Bu ise artık senab. Allahümme inneke afu. Allah'ım sen bağışlayansan, bu Allah'ın güzel adıyla Allah'a tevessül etmektir. Ve tuhibbul affa. Ve hemçinin bağışlamağı sevənsən, bu nedir? Allah Azze ve Celle'ye sena etmektir. Hələm duaya başlamam sana. Duanın hələm müqəddimələrdir. Duanın girişidir. Artık ne elədir? Allah'a gözəl adı ilə təvəssül elədin və dedin ki və tuhibbul afva və bağışlamağı sevənsən, bu özü sənadır. Və duanın ədəblərindəndir ki, insan dua etməmişdən qabaq Rəbbinə sana etsin. Ondan sonra dua edirsən ki fa'fu anni və məni də bağışla. Fikir ver, balaca bir hədisdir. Hə? Amma gör nə qədər faydalar var. Ona görə bunu təkidlə deyirəm ilk növbədə öz nəfsimə. Sünnədə gələn duaları həris ol. Məsələn, müsəlman qalasında var. Səslə duaları, salamlardan qabaq olan dualar. O duaları hətta əzbər öyrənməsən də oxu. Lap mənalarını, tərcüməsini. Başa düş ki, duada necə ədəbli olmaq lazımdır. Ona görə bir gün biri gəlib İmam Əhməd rahimehullah'a sual verir ki, bu hədis barədə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, namazın sonunda dört şeydən Allah'a sığındığın, Allahümme inna a'udubike minel azabi cehennem ve min azabil qabr, bildiğimiz hədis. Ondan sonra istədiyin duanı seç, yəni istədiyin duanı et. Bu barədə İmam Əhmədə sual verəndə İmam Əhməd deyir ki, bəli, namazda dört şeydən Allah'a sığındın mı? Ondan sonra istədiyin duanı seç, sünnədə gələn dualardan. Yəni istədiyin duanı demə. Niyə? Burada bir çox fayda var. Birinci fayda odur ki, İmam Əhməd onu nəyə təşviq elədi? Sünnəyə. Sünnədə gələn dualar. Bu bir. İkincisi də sual verən tanımır. Bilmir kimdir. Çünki bəzən ola bilər ki, insan namazda elə formada dua edə bilər ki, Allah qorusun, hatta namazın batıl olmasına səbəb ola bilər. İnsan namazda, səcdədə, namazda məsələn dua edir ki, Allahdan maşın istəyir, ev istəyir, dünya. Bu namazı batil edə bilər. Ona görə ehtiyat baxımından görsən, alimlərə sual verəndə ki, namazda insan özlüyündə istədiyi duanı edə bilər. Çox vaxt deyirlər ki, elə, amma nafilələrdə. Niyə? Niyə onu deyir? Çünki o bilmir. Səndə dua barədə, duanın fıqhı barədə bilgi nə səviyyədə? Sual verən tanımır. O desə ki, get, istədiyin duanı istədiyin namazda elə. Gedərsən fərzdə, nə gəldi eləyərsə duanın ədəbinə uyğun olmayan hə? Və namazın batıl olan. O ehtiyatı götürüb deyirlər ki, çalış fərzdə eləmə. Amma əsl budur ki, fərzdə də olar. Əsl budur. Yəni, dua ədəbinə uyğun olsa, hətta öz dilində insan fərzdə də edə bilər. Ona görə İmam Əhməd rahimehullah deyir ki, bəli, istədiyin duanı seç, lakin sünnədə gələn. Burada da həmsinin sünnədə gələn dualara və o duaları öyrənməyə təşvik edir. Dua edirəm ki, Allah Azza ve Celle bizə istifadə götürən qullarından etsin. Barakallahu fikum. Sallallahu ala Muhammed ve ala alihi ve sahbihi.